Saat hazırda 11-11. Arzu tutun. Bugün saat 8'de durmuşam. Son dönemler yuxu düzənim qarışıqdır. Yuxu düzəni deyə bir şey yoxdur. Onun üçün də bugün saat 8'de durdum. Aldım. Şu an üzümdə güneş krem belə yoxdur. TikTok üçün video çəkməliyəm. Əgər mənə Instagramdan və TikTokdan takip etmirsinizsə, takip edin. Hazır videonu çəkəcəm. Hailey Bieber'ın makyajını eləyəcəm. Hazır yaz gəlir. Yaz ümumiyyətlə gəlir. Amma yağışlı hava indi. Dünən nə yağış yağır. Qarşıda bizi yay gözləyir. Yay fəsli. Keçən il məşhur olan make-up'ını eləmək istəyirəm. Əslində bütün makyajlar bir-birinə, ya eynidir. Bütün makyajlar oxşuyur bir-birinə. Ancaq TikTok-u ayaqda tutan, TikTok-un bu makyaj sahəsini ayaqda tutan eyni makyajları eləyərək fərqli-fərqli ad qoymaqdır. Yəni, adi makyajdır. Bir yay makyajdır. Üstünə til vurursam, burada eyeliner. Bu kamerada çəkəcəm deyə təəssüflər olsun ki, YouTube üçün də eyni ilə başqa bir kameradan falan çəkə bilməyəcəm. Telefonumdan çəkmək istəyərdim, ancaq iPhone-a sahib deyiləm. Keyfiyyət çox pis olacaq. Əgər o videoya baxmaq istəyirsinizsə, məni Instagramdan və TikTokdan takip edin. Çünki ancaq orada paylaşıram. Shorts-a bəzi videolar paylaşıram, hamısını paylaşmıram. İndi mən o makyajı eləyim, gələcəm. Əslində, çilləri biraz daha çox etmək istəyirdim, amma mən o qədər də çil istifadə edəmirəm. Yəni, öz çilim yoxdur, fake çil. Yəni, adı üstü də fake. Çil özü super bir şeydir, yəni, köşəyə çillərim olsaydı, ancaq o qədər də yəni mənə yaraşır. Onun üçün də biraz hazır edim, Hailey Bieber nəzərəm. Amma belə çox bəyəndim, yaxşıq. Özüm üçün makyaj stolu kimi bir şey düzəltməliyəm, ya da elə makyaj stolu almalıyam, ya da ki, çalışma masası. Artıq bilirsiniz ki, dərs oxumuram. Artıq dərs oxumadığım üçün çalışma masasının birazının yarısının heç olmasa bir hissəsinin makyaj stəndi olaraq, make-up stəndi. Mənim uşaq vaxtından istifadə edədiyim bir masam var idi, onun üzərində rəsmlər falan çəkdim. Onu evin arxasına qoymuşam, təzə ehtiyat atmışam. Dedim ki, belə bir dənə stol ehtiyacım var. Onda makyaj stolu kimi istifadə edəyim. Əslində makyaj stolu deyil, pəncərənin qabağında makyaj edirəm. Pəncərənin qabağında makyaj etdiyim zaman balaca bir stola ehtiyacım var. Əşyalarımı onun üzərinə qoyum. Belə pəncərənin qabağına qoymaq biraz mitodur. Sizə bir şey göstərəcəm. Yargılamayın hələ, çünki... Aa, yargılamayın. Tam bitməyib. Boğazı falan istədiyim kimi heç olmayıb. Qəribədir. Yəni, bir xəstəliyə bulaşdı qız. İşığım azaldım, tam görəsiniz. Bəyəndim mən də, amma nəsə bir şey çatmır. Boğazını bəyənmədim, boğazını düzəltməliyəm. Saçına biraz işıq verməliyəm. Amma belə burnu, gözü falan, gözünə parlaqda verməliyəm. Yəni, tamamilə qutarmayıb. Belə qəşəkdir, amma... Biraz daha qəşək edə bilərəm. Oxşuyur da, yəni. Oxşuyur. 13 yaşımdan bəri belə portret çəkirəm də. Sadəcə o vaxtdan bəri hələ də həll edə bilmədiyim bir problem var. O da ki, rəngləməmişdən qabaq portreti tamamilə oxşatmaq. Təbii ki, də mən müəlliməmdə deyirdim, nə edirsinizsə eləyin. Tam 100%, yəni dəqiqliyinə kimi oxşatmaq deyilən bir şey olmayacaq. Çünki paltar seçməyə çalışırdım. Kombinimi hazırda göstərə bilmirəm, ya da göstərim. Kombinim budur. Rəssam vibe yaratmağa çalışdım. Belə bir şey ortaya çıxdı. Zeynlər qan oldum. İndi fotosesiya elədi. İndi fotosesiya eləyəcəm. Fotosesiya dedikdə... Bundan fərqli də eləyə bilərəm. Başqa cür. Amma əlimizdəki imkanlara əsasən deyindir. Deyək ki, hava qaralır, saat 18-11-dir. Daha öncədən çəkməliydim. İstədiyim kimi olmasa, başqa vaxt eləyəcəm. Amma istəyərdim, yəni, qəşəng bir şəkil ortaya çıxardım. Çox şey kimidir, vıcıq-vıcıq. Bütün yağlı deyil, yəni sürtülmür. Bəlkə də qalın olduğu üçün. Bu da Golden Rose-dandır, Golden Rose. Yəni, bu kamerayla çəkiş etdiyim üçün. Telefonumu qoymaq hazırətindəyəm.
gücümü vloqlayacaqdım. Sonra gördüm ki, video çox qısa olacaq. Sonra gündə vloqlayacağam. Vloqlayacağam deyəndə bəlkə axşamı çəkmədim, yəni axırda. İndi bu gün nə edəcəm? Bu gün fərqli bir video çəkirəm. Əslində video içində video çəkirəm. Fərqli bir videoya hazırlaşıram. Videonu çəkməyə hazırlaşıram. Onun üçün də makiyaj edəcəyik. Bəlkə ya o videonu işlədim birinci, ya da ki bunu. Onu bilin ki, yəni hazırda çəkəcəyim video. Fatsillər videosu, onu bu videodan sonra çəkirəm. Anılarış, bu şeyin bu günəş kremi var. Günəş kremini istifadə etmədən makiyaj etməyə çalışsaq, üzüm daha da betər olar. Günəş kremini həqiqətən çox sevirəm. Sadəcə bir pis yanı var ki, çox suludur. Yəni, bu dəqiqə tökləcəymiş kimi hiss edirəm. Günəş kremin sadəcə üzə yox, həm qulaqlara, həmçində boyuna sürtmək lazımdır. Gələcəyi yatırım. Sonra üzüm niyə qırış-qırışdır, deməsiz deyə. L'Oreal Paris'in bu foundation-ı istifadə edirəm. Bir neçə gün, bəlkə də bir həftə buralarda olmayacam. Onun üçün də video stoplamaq istəyirəm. Video üstünə video çəkdim ki, rahat bir şəkildə ata bilirəm. Son 14 gündə, elə 2 həftədir mən video atmıram. Dediyim kimi, çox gözəl bir YouTuberam. Özümə fəxr edirəm. Üzümdəki olan bu yaraları, akneləri, sivilcələri qapatmağa çalışacam. Yeni birisi də düz dodağımın altında çıxıb, həqiqətən baxdıqca az. Maybelline New York'un bu concealer'ını mən qutarmışam, yəni qutardı artıq. Son 1-2 damlası qalmışdı, onu da istifadə elədim. Tünt tonunu alacam, çünki ən açıq tonunu almışdım və onu sürtdüyüm zaman vampirə oxşuyurdum. Makyajımı elədim və makyajım hazırdır. İndi o bir video üçün çəkilişə başlayacağam. Bu deməkdir ki, bu videonu bağlayıram, o bir videoya keçid edirəm. O videonu izləməyi də yaddan çıxartmarsınız. Yəni, yəqin ki, bu videonu işlədiyim zaman o da kanalımda olar. Elə sonraki video üçün gözləmədə qalarsınız, əgər yükləməsəm. Tamam, indi keçid edirəm o bir videoya. Sonra qayıdacağam yeni bir saç düzümü ilə.